Görənboyda evdə gizli ad günü keçirmək istəyən şəxslər saxlanılıb. Avqustun 10-da Görənboy polisinə şəhər ərazisindəki fərdi yaşayış evlərinin birində ad günü mərasimi keçirilməsi barədə məlumat daxil olub. Dərhal polis əməkdaşları həmin ünvanə gələrək mərasimi dayandırıb. İştirakçılar saxlanılaraq polis şöbəsinə gətirilib. Şöbədə aparılan müvafiq araşdırmalarla məlum olub ki, rayon sakinləri Daşqın Qarayev və İlyas İsrafilov əvvəlcədən danışaraq nəvələrinə ad günü keçirmələri barədə razılığa gəliblər. Həmin şəxslər də daxil olmaqla məclis iştirakçıları barədə inzibati xətalar məcəlləsinin 211-ci maddəsi epidemiya lehinə rejimin sanitariya gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə 200 manat məbləğində cərimə edilib.